It's danger time. İldən ilə dəyişən dəbin və saç düzümlərinin tək xanımlara aid olduğunu düşünürsünüzsə, yanılırsınız. Bu dəfəki dəb obrazları Amerikalı kişilər olub. Daha öncə izləyicilərə bir əsr ərzində dəyişən geyim nümunələri təqdim olunmuşdu. Bu dəfə isə kişilərin saç düzümlərinin 100 il ərzində yenilənən nümunələri qısa videoda toplanıb. ...1910-cu ildən 2010-cu ilə qədər gündəmdə olan müxtəlif obrazlar öz fərqliliyi ilə seçilməyi də bacarıb.